İran, Amerika Birləşmiş Ştatlarının 30-dan çox hərbi hədəfini və 9 ölkədəki bazalarını raket atəşinə tutub. Digər tərəfdən də İsrailin İranda quru əməliyyatına başladığı iddiaları müharibənin daha təhlükəli mərhələyə keçdiyindən xəbər verir. Ekspertlər isə qarşıdurmanın qlobal enerji bazarlarında böyük iqtisadi şoka səbəb olacağı barədə xəbərdarlıq edirlər. İran, ABŞ-nin yaxın şərq, eləcə də Körfəz ölkələrindəki hərbi bazalarına zərbələr endirməyə davam edir. İndiyə qədər İsrail də daxil olmaqla 9 ölkə, Küveyt, Bəhreyn, Birləşmiş Ərəb Əmirlikləri, Səudiyyə Ərəbistanı, İraq, İordaniya, Qətər və Oman Tehranın hədəfi olub. Hərbi bazalarla yanaşı ABŞ-nin diplomatik nümayəndəlikləri və rəsmilərin yerləşdiyi hotellər də zərbələrə məruz qalıb. Tehran son 3 gün ərzində yaxın şərq üzrə 30-dan çox ABŞ hərbi hədəfini vurduğunu bildirib. Son 48 saat ərzində isə ABŞ və İsrailin 60 strateji hədəfinə və 500 hərbi obyektinə hücum edilərək 700-dən çox dron və yüzlərlə raket atılıb. İranın bu addımları atmaqda əsas məqsədi həm özünü müdafiə xarakteri daşıyır, həm də eyni zamanda Amerikaya təzyiq mahiyyəti daşıyır. Və İran bu yolla düşünür ki, ona qarşı hücumların intensivliyini azaldacaq və qarşı tərəf yaxın vaxtda müharibəyə son qoyacaq. Burada müharibənin gedişəti ilə bağlı proses hansı istiqamətə gedəcək, bir müddət davam edəcək. Körfəz Əməkdaşlıq Şurasına üzv ölkələr isə İranın hücumlarına cavab verməyə hazır olduqlarını açıqlayıblar. Şura həmçinin İranı qlobal enerji bazarlarında sabitliyi təmin etmək üçün hücumları dərhal dayandırmağa çağırıb. Ekspertlər isə 6 Körfəz ölkəsinin təmkinli davranacağını düşünür. Bunun da əsasında məzhəb amili dayanır. İranın vurduğu ölkələrdə Şii nüfusların da yoğunluqda olduğu unutulmamalıdır. Şii nüfus özellikle İran dini liderine bağlılıklarıyla bilinmektedir. Bu nedenledir ki burada topyekün saldırıda Şii nüfusun İran'a karşı bir harekatı desteklemeyecekleri de unutulmamalıdır. Yeni dini lider bir de velayeti fakir ünvanıyla genel bir cihat ilan ederse o zaman Orta Doğu coğrafyası başta olmak üzere kaosa sebep olma ihtimali de hatırdan çıkartılmamalıdır. Səudiyyə Ərəbistanının Əl-Ərəbiyyə televiziya kanalı isə mənbələrə istinadən İsrailin İranda quru əməliyyatına başladığını iddia edib. Lakin Tel-Əviv bununla bağlı heç bir şərh verməyib. Bundan əvvəl Birləşmiş Ştatlar prezidenti Donald Trump da zərurət yaranarsa İrana qarşı quru əməliyyatının nəzərdən keçirilə biləcəyini deyib. İranda quru əməliyyatları keçirməsi məsələsi bu biraz mürəkkəb məsələdir. Asan məsələ olmayacaq, çünki İran daxilində bu proseslər elə bir formada qurulub ki, İran bu məsələyə də hazırdır və İran bu məsələdə proksi qüvvələrindən də istifadə edəcək və müharibə bu formada əgər keçərsə, yəni quru əməliyyatlarına, bu müharibənin ömrünü daha da uzadacaq və bu proses daha çox uzun bir dövrü əhatə edəcək. Qarşıdurma miqyası genişlənərsə, dünya üçün iqtisadi çətinliklər də gözlənilir. Körfəz ölkələri dünya neft ixracatında mühüm mövqeyə malikdir. Bu, müəyyən narahatlıq yaratsa da, digər tərəfdən İranın ABŞ qarşısında mövqelərini gücləndirir. Orta Doğu coğrafyasının dünya petrol ve doğalgaz arz paritesinde %20'ler gibi büyük bir paya sahip olması ve Hürmüz Boğazı'nın kapatılması ihtimaliyle birlikte dünyanın büyük bir enerji krizine ve enerji kriziyle birlikte ekonomik bir krize sebep olma gibi durumlarda düşünülmelidir. Yani İran, Amerika karşısında askeri açıdan zayıf olsa da farklı parametrelerle kendine göre artıları olan bir ülkedir. Tərəflər geri addım atmır, diplomatik kanallar isə hələlik nəticə vermir. İranın geniş miqyaslı və ucuz dron hücumları ABŞ və Körfəz regionundakı tərəfdaşlarının hava müdafiə sistemlərinə təzyiq göstərir və sursat ehtiyatlarını sürətlə azaldır. Bunu Bloomberg agentliyi iddia edib. Şahid 136 kimi dronlar ABŞ bazalarda, neft infrastrukturlarına və digər obyektlərə zərbələr endirməkdə davam edir. Bu hücumlar qarşılıqlı eskalasiya mühitini formalaşdırıb. ABŞ və müttəfiqlərinin istifadə etdiyi Patriot sistemləri İran dron və raketlərinin böyük hissəsini 90%-dən çoxunu zərərsizləşdirə bilir. Lakin 4 milyon dollarlıq raketlə 20 min dollar dəyərində dronu vurmaq müdafiə üçün böyük maliyyə yükü yaradır.